Hər vaxtınız xeyir olsun, əziz həmvətənlər. Deyir ki, bir millətin əgər siz mədəniyyətini, onun milli dəyərlərini bilmək istəyirsinizsə, həmin millətin heyvanlara olan münasibətinə diqqət yetirsəniz, yetər. İndi danışacağım mövzu biraz məzəli olsa da, bizim bəzi məmurlara ciddi mesajdır. Deməli, burada bir türk arkadaş var. Keçən səfər mənə deyir ki, qonşum İspanın pişiyi özünü pis hiss edib. Və İspan da getirib pişiyini aparıb həkimə, yəni baytar həkimə. Müayinə ediblər və müəyyən olunub ki, pişiyin 5 yaşı olduğuna görə böyrəklərində daş yığılıb. Və beləliklə, həmin bu başına döndüyüm İspan 2000 euro keçirdib, öz pişiyini əməliyyat elətdirib və 2 gün, 3 gündə onun yanında balnitsada qalıb. Bəli, bizdə bunu kimsə eləyərmi? Xeyr. İndi siz fikir verin. Elə sivil dövlətlər var ki, orada insan haqları bir qırağa qalsın. Artıq heyvanların belə haqları qorunur. Yəni, heyvanların da hüquqları var. Amma bizdə nə etmək olar ki? Mən heyvanları elə qoyuram qırağa. İnsanların belə haqları yoxdur, hüquqları yoxdur. Siz də səvrinizə getirin ki, deyirlər, analığı olmayan, analığı olmayan, bəli, bizdə də analığı olmayan bir hadisə baş verir. Mutasiya nəticəsində bizim məmurlarımız dönüb olub heyvan. Yəni ki, üzr istəyirəm, vəhşi heyvanda kim hakimiyyətə gəlir, məmur olur, nə bilim, orada vəzifə tutur, quduzlaşır və cəmaata sanki hücum edib, o necə ki, okeanda olur, böyük balıqlar, kiçik balıqları yiyir, cəngavərliklərdə güclü o heyvanlar, zəif heyvanları parçalayıb yiyir. Bunlar da bir yırtıcı kimi, vəhşi heyvan kimi hücum çəkib insanların üzərinə, neyləri var, alırlar əllərindən, yəni ki, ova çıxıblar ki, sanki vətəndaşları görün nə günə qoyublar, rəzil gününə qoyublar. Belə də ölkə olar, belə də dövlət olar. Vətəndaşlarımız sanki yaşamır, yaşamaq üçün, sağ qalmaq üçün mübarizə aparır. Bu, havaqda kimi davam edəcək, əzizən vətənlər. Heyvana olan münasibətimiz təbii ki, gözəldir. Amma biz bu həmin heyvanları getirmişik, qoymuşuq başımızın üstünə. Dediyim kimi də, bunlar o qədər vəhşiləşib ki, nə ədalət bilirlər, nə haqq bilirlər, nə insan hüquqları bilirlər. Kimi harada necə gəldi, talan edirlər. Özlərini düşünürlər. Mən 100% bilirəm ki, keçdiz bunlar, o vəhşi heyvanlar, bilirsiniz də, yəni o yırtıcı heyvanlardır, quduz itlərdir. Bunların çarəsi nədir? Ancaq gərək cəmiyyətdən uzaq olsunlar. Yəni, quduz itləri isə gülləliyib öldürmək. Bunların bir dənə, necə deyərlər, bu donuz gülləsi olur, onları çatışmır. Donuzdan söhbət düşmüşkən, indi burada da bir donuz var. Elə bilin ki, yəni, çöl donuzu da, qaban deyirlər bizdə. Gəlib çıxıb bizim ərazimizə. Gəl, onu da mən sizə göstərim. Baxın, özü üçün orada qəşən ot deyir. Bax, görürsünüz. Yəni, bizimkilər, bax, belə, bizim məmurların bir dənə bu donuz gülləsi çatmır. Vurasan alnından məhv olub getsinlər. Nə vaxta kimi bu millətə zülüm eləyəcəklər bunlar? Yəni, bax, belə, əzizən vətənlər. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Bu mən idim sizinlə. Siyasi fəal Vüqar Məmmədov. Salamat qalın.